forumumuzun daha doğrusu 17. günüdür. Bugün 17 dekabr. Növbəti mövzuda növbəti mütəxəssis speaker Günel Hanım İbadova'dır. Günel Hanım eyni zamanda psixologiya məktəbinin mütəxəssis üzvüdür. Psixolog fəaliyyətindən məşğul hal-hazırda və hal-hazırda sizin üçün çox maraqlı bir mövzunu hazırlayıb sizə təqdim edəcək. Seminarın mövzusu intihar halları və mübarizə yollarıdır. Hər bir psixolog üçün həm məsuliyyətli, həm önəmli mövzulardan biridir. Ona görə səhər saatlarında artıq kiçik bir giriş etmişdilər Instagram'da. Çox vaxt yuvatmadan sözü verən bir başa Gönül Hanım'a. Gönül Hanım, buyurun, söz sizindir. Təşəkkür edirəm, Kənan müəllim, var olun. Bugünkü mövzumuz intihar haqqındadır. İntihar hər zaman əslində aktual olub. İndiki dövr üçün daha da aktualdır deyərdim pandemiya dövründə. Deməli, bugünkü mövzumuzda biz nələrdən danışacağıq? İlk olaraq biz intiharın əlamətləri, risk faktorları, intihardan qoruyucu faktorlar xüsusi vurğulanacaqdır. Bundan əlavə həmçinin biz İntihar düşünen biriyle karşılaştığımızda ne etmeliyiz? Sualına cevap tapacağız. Bütün bunları bilmek size etrafınızda intihar fikri olan insanların daha tez sezmenize, onları kömək etmenize, intihar fikrinden daşındırmağınıza ve en esası bir insanın hayatta kalmasına sebep olmağınıza kömək edecek. Hazırsınızsa başlayalım. Mən slaydı açım. Slayt görünür, Kənan Bəli, Günel Hanım, mən də görürəm, düşünürəm ki, izləyicilər də görür. mənim. Deməli, intihar nədir? İntihar insanın öz istəyi ilə həyatını sonlandırmasıdır. İntihar insanın bədbəxtliyi, əsəb, sıxıntı və intiqam alma duyğusu ilə özünə zərər verdiyi bir haldır. İntihar əslində mütləq ciddi alınmalı bir mövzudur. İnsanlar çox fərqli səbəblərdən intihar edirlər. Amma burada önəmli olan nədir? Önəmli olan odur ki, niyə başqa situasiyalarda insanlar bəziləri intihar edir, bəziləri isə intihar etmir? Bu da əsasən şəxsiyyətlə əlaqəlidir. Bəzi insanlar daha tez ümidsizliyə qapılırlar, hər şeyin pis olacağını düşünürlər və intihara yönəlirlər. Bəzi insanlar da optimist olurlar, yaşamaq üçün bir səbəb tapırlar. Buna görə də bu çətinliklərdən xilas olurlar. İndi gəlin baxaq görək, təsir edən əsas faktorlar hansılardır? İntihara təsir edən əsas faktorlar əsasən bioloji, sosial bir də psixoloji faktorlardır. Bioloji faktor olaraq biz göstərə bilərik genetik xüsusiyyətləri, genetik meyilliyi göstərə bilərik. Bir də ən əsası serotonin əksikliyini. Sosial faktorlara da uşaqlıq yaşlarında yaşanan travmaları, ailədən birinin intiharını, iqtisadi çətinlikləri, xroniki xəstəlikləri, bunlarla mübarizə aparmaqda ortaya çıxan çətinlikləri göstərə bilərik. Psixoloji səbəblərdə isə əsas olaraq depressiyanı götürdük biz. Demək, intiharlara biz baxanda baxırıq, elə intiharlar var, tamamlanmış intiharlardır. Bu tamamlanmış intihar nə deməkdir? Yəni ki, şəxs intihara cəhd edir və sonda ölür. Yəni, geri qayıtması mümkün deyil. İkinci, intihara cəhd olur, amma sonu ölümlə nəticələnmir. Bir də var parasuisidal davranışlar, hansı ki bu intihara götürən bir yoldur əslində. Nəticə olaraq şəxs bilir ki, ölümlə nəticələnəcək bunun davranışları. Amma bu davranışları davam elətdirir. Məsələn, təhlükəli idman növlərinə maraq, sürətli avtomobil idarə etmək, siqaret çəkmək, maddə istifadəsi, bütün bunlar hamısı parasuisidal davranışlar adlanır. İntihara cəhdin ən sıx görüldüyü xəstəliklər depressiyadır, alkoqol və maddə asılılığıdır.
şizofreniyadır, şəxsiyyət pozuntularıdır, panik pozuntu, Alzheimer, demensiya xəstəliyini intihara cəhddə ən sıx görülən xəstəliklər sırasında verə bilərik. Amma ən əsası biz buradan depresiya üzərindən danışmaq istəyirəm. Depresiya ölümlə nəticələnən intihar hallarının 65%-ni qoyulmuş diaqnozdur. Deməli, depresiya müalicə gərəkdirən bir xəstəlikdir. İnsan həyata dair istəyinin, zövqünün azaldığını, özünü dərin bir kədər içərisində hiss etdiyini, gələcəyə dair ümitsizliyi, keçmişə dair peşmançılığı, günahkarlıq duyğusunun olduğu, yuxusunda, iştahında, cinsi istəklərində pozuntuların olduğu bir xəstəlik depressiya adlanır. Əgər 2 həftə bu davam edirsə və bu simptomlardan 5-i varsa, deməli bu diaqnoz depressiyadır. Depresiya xəstəliyi ümitsizlik halıdır. Normalda hər şey yolunda gedəndə insanların ağlında intihar gəlmir. Amma nə isə yolunda getmədikdə bu vaxtı qorxu, təşviş, qayğı başlayır. Gələcəklə bağlı təşviş, keçmişlə bağlı özünü günahlandırma olur. Deməli, bu insan öz düşüncələrini idarə edə bilmir, depresiyaya girir. İlkin etaplarda qərar vermə dönəmi olur. Sonradan əgər əvvəl gündə bir dəfə insana intihar düşüncəsi gəlirdisə, bir müddətdən sonra bu düşüncə gün ərzində 10 dəfəyə yaxın gələ bilir. Sonra bu düşüncə, slaydı çevirim. İntihar düşüncəsi gəlir, yəni yaşamaq istəmirəm. Zaman keçdikcə bu düşüncə çevrilir arzuya, yəni insan deyir, ölsəm daha yaxşı olar. Arzudan da keçir niyyətə, yəni ölüm və hər şey bitsin. Sonu nə olur? Sonu intihar olur. Biz buna nə deyirik? Biz buna intiharın beyində mayalanması deyirik. Yəni, intihar bu sıra üzrə mayalanır beyində, sonra yerinə yetirilir. Depresiya və nevrozlara baxdıqda biz Jung'un dediyi kimi mənasını tapmayan bir ruhun çırpıntılarını görürük. Yəni, hər hansı bir insanın mənasız yaşayışı varsa, o əsasən depresiyaya meyilli olur. İndi gəlin baxaq görək intihar düşüncələri olan şəxsin əlamətləri nələrdir. Ümitsizlik və yaşamaq üçün bir səbəbini olmadığından bəhs edir həmin şəxs. Düşünmədən canını təhlükəyə atır. Alkoqol və maddə istifadəsində artım müşahidə edirik. İçində qapanıqlıq olur, özünü insanlardan təcrid edir. Başqalarına bir də həyatda yük olmağa başladığından bəhs edir. Aqressiv davranışlar nümayiş etdirir. İntiqam hissindən bəhs edir. Ölüm arzusu olur onda. Dərdlərdən xilas olma istəyindən bəhs edir. İnternetdən bir də ətrafından silah, dərman, başqa intihar vasitələri axtarmağa başlayır. Bundan əlavə onun özünə məxsus dəyərli əşyalarını bağışlamağa başlayır. Yaşlısa vəsiyyət hazırlayır və yaxud da vəsiyyəti varsa vəsiyyətini dəyişdirir. Yaxınları ilə vidalaşır. Bütün bunlar intihara meyl edən insanın düşüncələridir. Gəlin görək, intiharda risk faktorları hansılardır, qoruyucu faktorlar hansılardır. Risk faktorlarını biz göstərə bilərik psixofizioloji xəstəlikləri, stresli işi, ailədə əgər bundan əvvəl intihar hadisəsi baş veribsə, bu da bir risk faktoru sayılır. Boşanmaq və yaxud da dul qalmaq, tənhalıq, əsas intihara meyilliyin yaratdığı, tənhalıq intihara meyillik yaradan bir faktordur. Sonra dini inancların olmaması, uşaqlıq travması, əsasən cinsi istismar, maddi çətinliklər, işsizlik, bunlar hamısı intiharı tətikləyən faktorlardır. Bundan başqa qoruyucu faktorlar nə ola bilər? Ailə qurmaq, uşaq sahibi olmaq, hər hansı bir hobinin olması, düzənli həyat tərzi, ünsiyyət bacarığı, dinə və yaxud da hər hansı bir inanca bağlılıq, ümid və optimizm hissi, yumor hissinin olması, bunlar intihardan qoruyucu faktorlar sayılır. Baxaq görə, yaşa görə intihar göstəriciləri hansı səviyyədədir? Əsasən biz burada görürük ki, uşaq və yeniyetmələrdə, əsasən yeniyetmələrdə intihar göstəriciləri daha yüksək olur. Bundan sonra isə yaşlılarda və yetişinlərdə və yaşlılarda intihar artımı bu faizdə göstərilir. Statistikaya nəzər salsaq, dünya miqyasında... Yox, mən istəyərdim biraz... Tez keçdim slaydı. Uşaq və yeniyetmələrdə olan intiharlardan, yetkinlərdə olan intiharlardan, yaşlılarda olan intiharlardan bəhs edeyim.
Deməli, uşaq və yeniyetmələrdə olan intiharlar belə ki, ölüm haqqında düşüncələr əsasən 9-10 yaşda yaranır. Buna görə də 10 yaşda aşağı uşaqlarda intihar elə də rast gəlinmirik. 10 yaşdakılarda aşağı faizdə olur intihar halları. Əsasən də səbəbləri olur ailə içi şiddət, ailə üzvlərindən hər hansı bir yaxın bildiyi birini itirmək, başarısız olmaq həyatda. Amma biz əsas intiharları biz yeniyetmələrdə müşahidə edə bilərik. Yeniyetməlik dövrü elə bir dövrdür ki, sürətli böyümə dövrüdür, yəni inkişaf dönəmidir. Yeniyetmələr bu dönəmdə hormonal bir fırtına yaşayırlar. Həyəcanlı, riski sevən, cəsarətli, macera həvəslisi olurlar. Xəyalların, iç sevginin olduğu bir dönəmdir də, təbii ki, bu yeniyetməlik dövrü. Yeniyetmənin həyat təcrübəsi də əslində az olur. Bu dövrdə yeniyetmələrdə əsasən ağıldan çox duyğuların qabarıq olduğunu biz müşahidə edirik. Belə dövrdə yeniyetmələrə də münasibətə çox ciddi fikir vermək lazımdır. Yeniyetmələr asanlıqla depresiv vəziyyətə düşə bilirlər. Oğurluq, yalan danışmaq, dırnaq yemək, tik, evdən və yaxud da məktəbdən qaçmaq, əsəblik, dərslərə marağın azalmasını biz müşahidə edə bilərik. Bütün bunlar yeniyetmənin depresiya keçirdiyini göstərir. Bu davranışlar yeniyetmənin sanki bir kömək çağırışı olur. Böyüklər bu çağırışa həssas yanaşmalıdırlar. Əgər ailə üzvlər və yeniyetmələr arasında bir sədd varsa, yəni yeniyetmə ilə anası, atası belə açıq münasibətdə deyirlərsə, mütəxəssisdən kömək almalıdırlar. Keçək yetkin insanlarda olan intihar göstəricilərinə. İntiharlar yuxarı yaşlarda əsasən daha fərqli özünü göstərir. Əsasən 20 üzəri yaşlarda intihara meyl bir anda baş verir. Bir anda baş verir. Ola bilir ki, bu insanlar intiharı əvvəlcədən də planlayırlar. 3-5 ay ərzində plan qururlar. Münasibət problemli olanda, ailədə gərginlik baş verəndə bir anlıq qəzəb partlamasından da intiharı seçə bilirlər bu insanlar. Gənclər əsasən sevdiklərindən ayrılarlarsa, onları itirirlərsə, bir anda hər şeyin bitdiyini düşünərlər və mən özümə zərər versəm, o məni itirdiyi üçün əzab çəkər. Mənim yoxluğumdan dolayı o bədbəxt olar. Ömür boyu kiməsə bir əzabı yükləməkdən ötürü həmin insanlar intihar edirlər, ancaq çox səhv düşüncədə olurlar, bunu özləri də fərqində olmurlar. Bir də var, yaxınlarını qorxutmaq məqsədi ilə intihar edənlər, ölüm intihar yolunu seçirlər. Əsasən bunlar dərman qəbul ilə intihara cəhd edirlər, amma bu da çox vaxt acı sonluqla bitə bilər. Yəni, intiharla zarafat etmək olmaz. Onlar fikirləşirlər ki, dərman da içəcəm, kimsə gəlib xilas eləyəcək, amma ola bilər ki, bunun sonu elə ölümlə nəticələnsin. İndi baxaq, yaşlılarda olan intihar göstəricilərinə. Ümumiyyətlə, yaşlı insanlarda depresiya frekansı yüksək olur. Əsasən, maskalanmış depresiyanı biz müşahidə edirik. Əsas səbəb kimi göstərə bilərik ki, bunlarda yas və ayrılıqlar, fiziki rahatsızlıqlar, əsasən tənhalıq duyğusu, özünü yararsız hiss etmək, qocalıb kimsəyə bir kömək dəyə bilməyəcəyini düşünmək. Bir də sevgisizlik əsas səbəb kimi götürülə bilər. Ən yüksək risk halı isə dul qalanda olur. İnsanlar özlərini çox yalnız hiss edirlər. Yaşlılarda silahın olması, dərmanlarını yığması, anidən vəsiyyətini dəyişdirməsi kimi vəziyyətlər bizə ipucu ola bilər. Ən ası yaşlılarda ölümə səbəb, intihara meylə səbəb tənhalıq olur. Tənhalıq olur. Sonra keçək. Dünya miqyasında intihar göstəriciləri. İntihar dünyada ölüm səbəbi sırasında 13-cü yerdədir. Dünyada hər il demək olar 1 milyon insan intihar edir, hər 40 saniyədən bir də bir insan intihar edir. Biz intihar göstəricilərinə baxanda belə görə bilərik ki, baxın, Patsovet ölkələrində, Avropada, Avstraliyada ən çox intiharların olduğu bir yerdir. Patsovet ölkələrindən Litvanı birinci yerə qoyublar, sonra Rusiyanı. Rusiyada əsasən yeniyetmələrin intiharı çox artım göstərir. Ondan sonra gəlir Qazaxıstanda, Qazaxıstanda gənclərin intiharı, sonra Macaristan, Estoniya, Slovakiya, bütün bu dövlətlərdə intihar birinci yer, ölüm səbəbi kimi birinci yerdə göstərilir.
Aha. Mən biraz nəzəriyyə cəhətdən izah eləmək istəyirəm. Deməli, Freud bizim şəxsiyyətimizin strukturunu əsasən üç hissəyə bölüb. Birinci id, sonra ego, sonra superego. Freud idi içimizdəki bir ərköyün uşaq kimi təsvir eləyir. İd istəklərinin məntiqli olub-olmadığını sorğulamır. Sadəcə hər zaman istəyir. Hər zaman zövqə, həzzə yönəlir. Əgər idin ehtiyaclarını qarşılanmazsa və yaxud da ki, ertələnirsə, stresə giririk biz. Qarşılanırsa biz tətmin oluruq, rahatlanırıq. Ego isə id ilə bizim çevrəmiz arasında bir balans qurmağa çalışır. İd həzz prinsipinə yönəlirsə, ego reallığa yönəlir. Ego, superego ilə id arasında, baxın burada göstərilib, biz sanki bir körpü rolunu oynayır. Onları hər zaman balansda saxlamağa çalışır. Superego nədir? Superego bizim əxlaq və cəmiyyət normalarına görə şəkillənir. Əsasən, valideynlərin bizim böyüklər tərəfindən bizə köçürülən normalar üzrə şəkillənir. Biz istəklərimizi basdırırıq. Bunu belə izah eləyə bilərəm ki, yəni daha da aydın olsun deyə. Tutaq ki, bir qonaqlığa getmişik, acıq. Bu zaman id içərimizdən deyir, mən acam, yemək istəyirəm. Superego isə belə bir tepki göstərək ki, yox, indi yemək olmaz. Gözlə, yemək gəlsin, hamı ilə bir yerdə yemək yiyərsin. Ego bu zaman tənzimlənmə rolunu oynayarkən necə hərəkət edir? Ego, yəni bu zaman insan çölə çıxır, gedir yaxından bir yerdən bir yemək alır. Yəni həm idi doydurur, həm də superegonu razı salır. Yəni egonun vəzifəsi belədir. Normalda əsasən bu bir şəxsdə bu elementlər üçü də nizamlı fəaliyyət göstərməlidir. İdin arzularına qarşı çıxan ego, superegoya da uyğunlaşmalıdır. Əgər uyğunlaşmasa, bu problemlər daxili çəkişmələr yaradır. Normal insanda bu daxili çəkişmə şuurda baş verir. Ego vəziyyətə nəzarət edir, həm idi, həm superegonu idarə edir. Əgər qarşı durma şuurdan kənarda baş verirsə, vəziyyət egonun nəzarətindən çıxır və bu zaman nə baş verir? Bu zaman nevroz baş verir. İnsan təhlükə görərsə ya qaçmalıdır, ya da özünü qorumalıdır. Qaçma da əsasən iki cür olur. Bir təhlükədən uzaqlaşmaq, bir də var ki, təhlükənin içinə atılmaqla qaçmaqda. Nevrozlu insan bu təhlükəni görə bilmir. İki zid qütb arasında qaldığına görə o seçə bilmir, düzgün seçim eləyə bilmir. Buna görə də intihara meyil eləyir. Keçək növbəti slayda. Aha. Deməli, Freud deyirdi ki, insanın əsas iki instinkti vardır, həyat, eros və ölüm, tanatos instinkti. Erosun işi qurmaq, yaratmaqdır, tanatosun da işi yıxmaq, məhv eləməkdir. Bunlar hər ikisi yan-yanadırlar və daima bir-birliyilə mübarizədədirlər. Freud hər birimizin libidinal enerjiyə sahib olduğunu söyləmişdir. Bu enerji insanın iki instinkti olduğunu, Eros və Tanatos'un varlığından bəhs eləmişdir. Biz doğulduğumuz andan bu libidinal enerji ilə həyata gəlirik. Ölənə qədər də bizim içimizdə Eros və Tanatos'un mübarizəsi gedir. Əgər Eros qalib gəlirsə, biz həyatda qalırıq. Yox, Tanatos qalib gəlirsə, biz məğlub oluruq. Yəni, intihar edənlərdə biz Tanatos'un qalibiyyətini görürük. Aha, indi keçək intihar və sosial media. İntihar virus deyil, amma intiharın yoluxuculuq xüsusiyyəti vardır. Buna görə də mətbuatda, sosial mediada intiharın yayılması epidemiya kimi qiymətləndirə bilərik. Hər bir intihar xəbəri, intihar haqqında hazırlanan hər hansı bir televiziya süjeti, intihar edən şəxsin ailəsindən hazırlanan reportaj növbəti intihar üçün bir qığılcım rolunu oynayır əslində. Sosial şəbəkələrdə müzakirəyə qoyulan bu intihar hadisələri, bunlara ədalətsiz yanaşma digər insanları intihara daha da təhrik eləyir. İntihar edənin şəklini, intihar etmə vasitələrini, bütün bu detallar məncə sosial mediada yayılmalı deyil. Amma bizdə necə olur? Bütün bunlar yayımlanır. Hər il fikir vermişsə, intihar hadisələrindən sonra cəmiyyətdə bir çaxnaşma olur.
insanlar daha çox sanki bir bağlantı şəklində biri-birinin intiharını eşitdikdən sonra bir də eşitdirik, başqa rayonda intihar olub, başqa şəhərdə intihar olub. Bir ara olur ki, bu intiharlar sanki zəncirvari reaksiya aparırlar. İntihar və gender məsələsi. Qadınlar və kişilər arasında intihara münasibət, intihara cəhd fərqli olur. Qadınlar kişilərə nisbətən daha çox intihar edirlər. Yəni, qadınlar, kişilərdən çox qadınlar intihara cəhd edirlər. Kişilər isə elə intihar yolu seçirlər ki, onlar həyatlarına son verirlər, yəni bu intihar intihar etməklə. Məsəl üçün, onlar silahla başlarına vurmaqla həyatdan köçürlər. Amma qadınlar tutaq ki, dərman içirlərsə, onlar həyatda qala bilmə şansları da olur. Aydındır ki, gender faktı dəyişdirmir, yəni sonu yenə intihar olur. Kişilərin tamamlanmamış intihar etməsinə səbəb onların radikal, geri dönüşü olmayan yolu seçmələridir. Qadınların da yenə dediyim kimi, ya hündürdən atlamaq, ya da ki, dərman qəbulu üsulunu seçmək. Buna görə də qadınlar həyatda qalır, kişilər intihar edəncən onların geri dönüşü çox vaxt ki, olmur. Aydındır ki, kişilərlə qadınlar arasında obyektiv fərqlər də vardır. Məsəl üçün, beynimizin elə hormon strukturu, beynin inkişafı, fəaliyyəti, bütün bunlar fərqliyi yaradır. Bir də əsas nə ilə bağlayırıq bunu? Qadınlar ünsiyyətdə daha meyillidirlər, onlar öz emosiyalarını göstərə bilirlər. Kişilərdə isə bu zəif olur. Onlar zamanla işlərinə qapanırlar, ünsiyyətdən qaçırlar, emosiyalarını bildirmirlər. Hər nə varsa onlar içlərində yaşayırlar. Necə ki, toplum olaraq biz uşaqlıqdan kişilərə, oğlan uşaqlarının beyninə yer edirik ki, kişi ağlamaz. Təbii ki, yetkin insan olanda da həmin kişilər bundan əziyyət çəkirlər. Bir də bir şey vurğulayım ki, qadınlar məsəl üçün depressiyadan əziyyət çəkərsən, nevrozdan əziyyət çəkərsən, müalicəyə meyilli olurlar. Kişilər isə müalicə vəzinə nəyə seçirlər? Alkoqolu seçirlər və maddə qəbuluna meyil edirlər. Bütün bunların da sonu intihara gətirir təbii ki. İntiharın qarşısını necə almaq olar? Mənə elə gəlir ki, bütün dinləyənlər buranı diqqətlə dinləsələr daha yaxşı olar. İntihar düşüncəsinin ən böyük düşməni zamandır. Biz intihar fikri olan bir insana çalışmalıyıq ki, zaman qazandıraq. Zaman keçdikcə, zaman intiharın düşüncəsini bizim beynimizdən söküb atır. İntiharı düşünən biri ilə qarşılaşdığımızda biz başlayırıq ilk öncə onunla söhbətə, amma necə söhbət edirik? Yəni, çalışırıq ki, ona vaxt qazandıraq. Sonra ondan açıq və örtülü şəkildə intihar haqqında danışırıq. Əgər kimsə bizə intihar haqqında danışırsa, biz bunu ciddi almalıyıq və hərəkətə keçməliyik. Bu insanlarla açıq-açıq hər şeyi danışmaq lazımdır. Danışıq zamanı onu qəti tənqid eləməli deyilik. Onu önəmsədiyimizi, problemini bizimlə açıq şəkildə paylaşdığı üçün ona minnətdarlığımızı bildirməliyik. Məsləhət verməli deyilik. Sadəcə bizimlə paylaşdığı üçün öz sevindiyimizi onlara göstərməliyik. Ümid verici olmalıyıq da bir sözlə. Əgər bacara biliriksə, onun hər hansı bir problemi üçün onu düşündürən bir probleminə biz kömək eləməliyik. Əgər bacara bilmiriksə, həmin problemin həli bizim üçün imkansızdırsa, onda onu doğru bir mütəxəssisə yönətməliyik. Əgər insan intiharı necə, nə zaman etməyə düşünübsə artıq, deməli, bu risk altında olan bir intihardır. Yəni, həmin insan fikri dəqiq daha artıq. Bu zaman nə edirik? Bu zaman həmin insanın ailəsinə və sosial çevrəsini xəbərdar edirik və tək qalmağına mani oluruq. İntihar etmək istəyən bizdən xahiş eləyə bilər ki, bu haqda heç kimə deməyək, bunu gizlədək, ancaq bunu qulaq asmaq lazım deyil, tez ailəyə və yaxınlarına xəbər vermək lazımdır. Əgər risk yüksəkdirsə, həmin insanın yanında biz intiharı tətikləyən faktorlardan, məsəl üçün, ətrafda bıçaq varsa, dərman varsa, kəndir varsa, bu kimi şeyləri biz gizlətməliyik. Mütləq ki, amma mütləq ki, biz mütəxəssisə götürməliyik. İntihara düşünənə kimsə əngəl ola bilmir sözü əslində doğru fikir deyil.
intihar düşüncəsi olan bir insan kimləsə danışarsa, içini tökərsə, məsələn, bugün intihar haqqında düşünürsə, öz düşüncələrini kiminsə paylaşırsa, səhər gün bu düşüncələr onda olmaya bilər. Deməli, intiharın 30%-dən 30%-ni biz bu yoldan həll edə bilərik. Aha. Əgər içinizdə intihar düşünən biri varsa, belə bir təklif eləyərdim. Özünüzü ümitsiz, çarəsiz, yalnız hiss etdiyiniz zaman danışa biləcəyiniz, içinizi tökə biləcəyiniz 5 insanın adını vərəqə yazırsınız, siyahı hazırlayırsınız. İntiharla bağlı sizə düşüncələr gəldikdə, bu siyahızdakı ən çox seçim haqqı verdiyiniz, sizi anlayan, sizi dinləyən birini tapana qədər hər kəsə təşrar-təşrar zəng edirsiniz, zəng edəcəyinizə dair özünüzə söz verirsiniz. Bu bir intihara yox müqabiləsidir. İntihar cəhdlərində onlara uzadılan yardım əllərini görə bilməyəcəyinizi unutmayın. Siz bu ölümcü səhvi etməyin. Siz zəng edəcəyiniz bu insanları öncədən bir yerlərə qeyd edin və bütün bunların sizə bir fayda sağlayacağını unutmayın. Güclü münasibətlər insanları həyata bağlayır. Əlinizi uzadın və bir həyat qutarın. Bir insanın həyatının məqsədi elə əslində ölməkdir. Çünki ölməyəcəyimiz zaman bizim yaşamağın heç bir mənası olmur. Amma ölümlə olan bağımızı da biz sağlam qurmalıyıq. Ölümün fərqində olan tək varlıq insandır. Həqiqətən biz heyvan kəsim yerlərinə getsək, orada olan heyvanların elə başlarını salıb otladığını, gevşədiyini, yatdığını görərik. Halbuki biraz müddətdən sonra onlar kəsiləcəklər. Amma fərqində deyirlər. Amma insan ölümün fərqindədir. Alimlər araşdırmalar aparmışdılar. Belə ki, ilk olaraq arılar üzərində. Əgər arılar olmasa, 50 il sonra dünya necə olar? Nəticə belə olmuşdu ki, dünyada heç bir yaşlılıq olmaz. Sonra insan olmasa, 50 il sonra dünya necə olar? Bu araşdırmanı eləmişdilər. Və belə bir nəticəyə gəlmişlər ki, dünya daha da gözəl olar. Yaşlılıqlar artar, hər ətraf gözəl olar. Demək ki, nədir? İnsan bu dünyaya aid deyil də. Onsuz da zamanı gələndə biz bu dünyanı tərk edəcəyik. Yaşamağın haqqını verməliyik. Həyat süfrəsindən tox qalxmalıyıq. Gəlin bu ömrü bitirməyə tələsməyək. Həyat gözəldir, yaşamaq gözəldir. Dinlədiyiniz üçün minnətdaram. Salam bir daha. Günah xanım, ekrana istəyirsiniz bağlayın. Ona görə ki, orada slaytların üzərində izləyicilərimiz artıq rəssamlıq istedadını göstərməyə çalışırlar. Amma deyəsən, A hərfini yazmaqdan başlayırlar. Bağlamışsın, müəllim. Hə, okey, indi artıq sizi görürüm. Deməli, ilk növbədə bir neçə sual var. Sualları vermək istəyən insanlar əlini qaldırır. Mən icazənizlə onların mikrofonunu açaydım və onlar suallarını versinlər. Olar mı? Bəli, buyurun. Birinci bir Sal Bey. Sal Bey, buyurun. Axşamınız xeyir, Günel xanım. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mənim sualım həm Kənan bəy sizə olacaqdı, həmsin də Günel xanıma. Necə ki, siz bir böyük bir mərkəzin institutunun rəhbəri olsun. Və həmçində Günel xanım bir mütəxəssis kimi, ixtisaslı kimi. Günel xanım yaxşı vurğuladı ki, bugünkü günü intihar halları daha çox yüksək alıbdır, çoxalıbdır. Lakin bunu media vasitəsilə daha çox reklam edirlər. Belə desə, reklam deyək də. Və bu daha da o intihar hallarının çoxalmasına, yüksək almasına daha çox meyil göstərir və təkan verir. Sualım belədir ki, Günel xanım bir ixtisasçı kimi, bir mütəxəssis kimi və Kənan bəy həmçində sizin rəhbəriniz etdiyiniz bir institutun rəhbəri kimi və sizinlə bərabər sizin kolleqalarınız, yəni rəhbərlik səviyyəsində. Bax, olmazmı ki, bu cəmiyyətə və həmçinin kütləvi informasiya vasitələrinə, yəni bir psixoloq kimi məlumat verilsin ki, olmaz bu halları mediada göstərmək və bunu müzakirəyə çıxartmaq. Bilirsiniz,
Adətən bəzən kütləvi informasiya vasitələri bir-birinə reyting xatiri üçün biri daha çox reyting qazansın və yaxud da ki, daha çox oxucu kütləsi çoxalsın deyin, yığsın deyə və bir-birindən bəhəsə girib və bu intihar hallarına daha da çoxaldırlar və bəzilər bir balcada olan hadisəni böyüdürlər, şirdirlər. Bax, buna görə bax, sualım belədir ki, yəni olmaz mı ki, bax, mərkəzlər, institut rəhbərliyi tərəfindən, psixoloqlar, tanınmış psixoloqlar tərəfindən bax, bu gündəmə gətirilsin və bu halların qarşısı alınmaqdan ötürü, yəni bir etiraz olaraq bax, verilməsin. Bu həm kiçik uşaqlar üçün, həm yeni yetmələr üçün, həmçində vurguladınız ki, tənha, tək yalqız olan, sevgisiz olan, həyata baxışı tamam fərqli olan bir insanlar üçün təsir edir. Öncədən təşəkkür edirəm. Çox sağ olun. Buyurun. Buyurun, Günah Hanım. Kənan əlim, siz cavab verirsiniz, mən cavab. Yox, yox, siz öncə, təbii ki. Əslində, Vüsal bəy doğru vurguluyor. Mən müşahidə eləmişəm, bir çox psixologlar öz çıxışlarında buna qarşı gəldiklərini bildiriblər. Amma bəzi jurnalistlər var ki, Vüsal bəy doğru qeyd elədiyi kimi, saytda elə məlumatlar paylaşırlar ki, hətta elə başlıqlar paylaşırlar ki, istər-istəməz insanı cəlb eləyir. Heç xəbərə girib baxanda görürsən ki, təmiz fərqli xəbərdir də. Məncə, Vüsal bəyin fikri ilə razılaşıram. Belə bir nəsə eləmək olar. Psixoloqlar yəni birləşərək belə bir etirazlarını bildirə bilərlər. Düzdür, ayrı-ayrıqda hər zaman fikir bildirilir, amma davam eləmək lazımdır. Cazənizlə Vüsal bəyin sualının məntiqi davamını deyim. Vüsal bəy, deməli, qeyd edildiyiniz kimi psixoloqlar etirazlarını bildirirlər və bunu marifləndirmə xarakter olaraq hər dəfə belə hadisələr olanda tez-tez çıxış eləyəndə demək olar ki, hamısı eyni deyir ki, bu cür halları gündəmə gətirmək lazım deyil, təbliğ etmək lazım deyil, insanların yadına salmaq lazım deyil. Bu psixoloji travma ən aşağı ziyaradır insanlarda və cəmiyyətdə, həyatda ümidsizlik hissiyə artırır. Bununla bağlı bütün psixologlar demək olar ki, öz fikirlərini bildirirlər ən aşağısı. Amma digər tərəfdən qadağa ilə bağlı, bu qadağa olunması artıq nə psixologların, nə bir mərkəzin səlahiyyətində deyil. Üstəlik, mən sirr olaraq deyim ki, bəs bir neçə belə məlumat xarakterli deyən, mətbuatı idarə edən orqanlarla da mən strukturlarla əməkdaşlıq edirəm. İndi bizim təlim mərkəzi də açığı, Qatalab təlim mərkəzi də Nəqliyyat Rabitə və Yüksək Texnologiyalı Nazirliyinin strukturu olaraq fəaliyyət göstərir. Ona görə bu mövzunla biraz səlahiyyət baxımından tanışam. Qadağa etmək mümkün deyil. Yəni, mediada hər hansı bir mövzunu sərt şəkildə qadağan edilməsi üçün gərək bir prezident olsun, yəni ki, elə bir ciddi bir məsələ olsun ki, o mövzu ümumiyyətlə cinayət xarakterli olduğuna görə müzakirə olunmasın. Birbaşa açıq intiharı təbliğ edilmirsə, bu mövzuda müzakirə olunursa, bu cinayət xarakterli bir öhdəlik deyil deyən, onu qadağan eləmək mümkün deyil. Üstəlik, son zamanlarda olan fikir versəniz, paylaşımlar daha çox sosial şəbəkələrdə olan paylaşımlardır. Yəni, bu hallar sosial şəbəkədə virus paylaşımı kimi olur və bunu ümumiyyətlə qadağan eləmək mümkün deyil. Təsəvvürün ki, biz bilmirik insanlar nə paylaşacaq və əvvəlcədən hamısını qadağa eləsə, sadəcə sosial şəbəkələri bağlamaq lazımdır. Elə bir məntiq gəlib çıxır. Bu da avtoritarlığa, despotizma gətirib çıxaracaq keçdiz, daha da artır. Bugün kimisə ürək istəsə, əgər belə bir səlahiyyət varsa, ürək istəsə, intiharlarla bu mövzunu bağlayacaq. Sabah deyəcək ki, ümumiyyətlə, qadın-kişi münasibətləri ilə bağlı, sabah deyəcək ailə münasibətlərini, yəni istədiyi halda istədiyi mövzuları bağlaya bilər. Ona görə burada iki tərəf var. Biri hakimiyyət və dövlət deyək, çalışır ki, ölkədəki ictimai sabitliyi saxlasın. Digər tərəfdən vətəndaşlar arasında bu söz azadlığı uğrunda mübarizə aparan insanlar. Və bəzən bu maraqlar toqquşur, yəni söz azadlığını həddindən çox artıq eləyəndə, yəni ümumiyyətlə heç bir nəzarət olmayanda bunlar cəmiyyətdə bax belə xaotik, xoşa gəlməz virus xarakterli paylaşımlara gətirib çıxardır və biz bunları mütəmadi olaraq müşahidə edirik. Ona görə bəzi mövzular, hansılar ki, cinayət xarakterlidir, onlar hakimiyyət tərəfindən birmənalı olaraq qadağan oluna bilər.
Amma hansı mövzulardakı müzakirə baxımından o cinayət xarakteri daşımır, onları qadağa eləmək bu bir qədər konstitusiya ziddiyyət yaradır. Ona görə hüquqi cəhətdən hətta rəsmi hakimiyyət belə bunu qadağa eləyə bilmir. Yəni nə olardı ki, biz düşünürük ki, bu yaxşı mövzu deyil, bu mövzuda danışmağa belə qadağan eləyək. Alınmır. Ona görə ki, biz bu mövzuda bağlayırıqsa, sabahsı gün başqa mövzularda bağlamaq olacaq və sonra növbəti, növbəti və insanlar istər-istəməz buna söz azadlığın azaldılması kimi, hüquqların azaldılması kimi qəbul edəcəklər və tamamilə təkrar olaraq tamamilə başqa bir mövzuda siyasətləşdiriləcək. Və bütün mövzular, hansılar ki, ictimai mənəvi dəyərlərin üzərində fokuslaşıbdır, onlar istər-istəməz ictimai müzakirəyə qaldırılanda istər-istəməz siyasətləşdirilir. Yəni ki, biz çalışırıq ki, intiharların sayı azalsın, amma bununla bağlı mübarizə başlayan kimi müxalifətlə iqtidarın arasındakı bu siyasi qurumlar istər-istəməz hərəsi bir tərəfdən onu çalışacaq ki, istifadə eləsin. Ona görə bir dəqiqə biz siyasətlə məşğul olmadığımıza görə bizim məqsədimiz siyasət deyil, ictimai dəyərləri aşılamaqdır. Bu mövzuda ən yaxşısı maarifləndirməkdir. Valideynləri maarifləndirmək, müəllimləri maarifləndirmək, insanları, cəmiyyətdəki yaşayan insanları maarifləndirmək. Misal üçün belə mənəviyyat baxımından bir çox yanlış təfəkkürlər, inanclar var. Onlarla mübarizə aparmaq lazımdır, insanları maarifləndirərək. Misal üçün, mövzulardan biri bizim cəmiyyətdə tez-tez müzakirə olunur qadın-kişi münasibətlərində. Mən xoşlayıram bu sualı verməyə. Hətta ağıllı savadlı insan kimi görünən insanlara həmişə bu sualı verirəm. Deyirəm ki, sizcə qadını arada bir döymək lazımdır, yoxsa yox? Həyat yoldaşının öz aramızdır belə. Səmimi soruşuram, məsləhət soruşuram. Əgər insan deyirsə hə, mən başa düşürəm ki, o insan dünya görüşü, təfəkkürü, mənəviyyatı hələ formalaşmayıbdır. O hələ də stereotiplə danışır. O hələ yetişməyibdir bir şəxsiyyət kimi ki, o başa düşmür ki, döymək ümumiyyətlə qadın kişiyə aid deyil. Bir insanın başqa insanı döyməyə haqq qazandıran təfəkkür cinayət təfəkkürlüdür. Bunu qəbul etmək belə özü bünövrəsində cinayətə insanı sövq edilməyə bərabərdir. Sonra soruşuram ki, bəs uşaq özünü pis aparanda arada bir döymək lazımdır. Deyəndə ki, hə, nə danışırsan, döyməsən uşaqmı tərbiyə eləmək olar? Mən avtomatik başa düşürəm ki, həm özü cinayətkardır, həm də ki, gələcəyin vətəndaşını hal-hazırda nevrotik və aqressiv edən insanlardan biridir. Onu Avropada olsaydı, valideyn hüquqlarından məhrum edilərdi bir dəfəlik. Şikayət olsaydı ki, uşağı döyübdür, orta məktəbdə müəllimlər görürlər, misal üçün Almaniyada, uşağın bədənində göyərti var, soruşurlar bu hardandır, uşaq susur. Dəvət edirlər valideynlərini, valideynlə danışıq aparandan sonra, üzə çıxardandan sonra yəni valideyn hüquqlarından məhrum edilməsi barəsində vəsadət qaldırırlar və çox vaxtı qazanırlar. Amma orada demək, digər məsələlər də var, yəni öhdəlik məsələlər var. Ona görə üzr istəyirəm, biraz bizim səlahiyyətimizdən kənarda deyəm, bu problemi bir mənalı biz bugün həll edə bilməyəcəyik. Növbəti sual istəyirəm, Aysel xanım sual əlini qaldırıb da, Aysel qardaş var. Onun mikrofonunu yandıraq. Buyurun, Aysel xanım. Axşamınız xeyir olsun, təşəkkür edirəm hər birinizə. Gülən xanıma xüsusi təşəkkür edirəm, dövr üçün aktual məsələyə toxunub. Razıyam ki, xüsusən intihar hallarının gənclər, tələbələr, şagirdlər arasında olması ürək parçalayan məsələdir. Mənim sualım ancaq sırf özümdən bağlıdır. Son dövrlər məndə ciddi baş ağrıları olur, insanlarla ünsiyyətdən çəkinirəm, çölə çıxmaq istəmirəm, ancaq özümə qapanıb evdə qalmaq istəyirəm. Siz də bu intihara sürüşləyən səbəblər sırasında ola bilərmi? Yoxsa onu qeyd edim ki, mənim üçün çox yaxşı oldu bu mövzuya rast gəlməyim. Tövsiyələrin nə olar, necə məsləhət verər, maraqlıdır mənim üçün. Cavablandırsa təşəkkür edirəm. Asiya xanım, təşəkkür edirəm sualınız üçün. Belə əlamətlərdən belə başa düşdüm ki, siz sosial fobiyadan əziyyət çəkirsiniz. Çölə çıxanda başınız ağrıyır, insanlarla ünsiyyətdən qaçırsınız. Amma bunu aşmaq lazımdır. Çox da içinizə qapanmayan. Yəni, sonu belə depresiya gəlib çıxardır. İntihar haqqında yox, danışmayaq intihar haqqında. Amma sosial fobiyadan əziyyət çəkdiyiniz mə açıq-açıq görsəndir. Məsləhət görərdim ki, bir psixologa görünün, bir mütəxəssisə müraciət edin.
Dilara xanım növbəti əlini qaldırıb. Dilara xanım ən aktiv iştirakçılardan biridir. Dilara xanım, buyurun mikrofonunuzu açın. Sualınızı verin, zəhmət olmasın. Əvvəla axşamınız xeyir olsun. Mən Günel xanıma belə bir sual vermək istəyirdim. İntihar deyirik. Bəs bir kişi, məsələn, tutalım ailədir. Gəlir, bir tapancanı götürür, arvadını da, özünü də iki uşağını da güllələyir. Bu nədir bəs? Türkiyədə belə şeylər daha çox olur. Azərbaycanda da son dönəmdə belə bir şey olmuşdu. Bir polis öz yoldaşını uşaqlarının gözü önündə güllələmişdi. Yəni, bunu media çox danışdı. Yəni, bu nədir bəs? Buna nə adı verək, Günel xanım? Dilara xanım, bu açıq-açıq qətl hadisəsidir. Hər hansı bir psixopozuntudan əziyyət çəkən biri öz ailəsini qətlə yetirilir və çox oxunların özləri də sonra da bildiyim qədər həmin polis də sonradan özü intihar eləyib. Yoldaşını, yoldaşını vurduqdan sonra özü də intihar eləyib. Görsən ki, bu psixopozuntudan əziyyət çəkir, qətl hadisəsi törəldir və sonda intihar eləyir. Yəni onu siz ən çox nəyə daha çox sorğusunuz? Onu ona sövq eləyən o müəyyən o psixiki hallar nələrdən yaranır? Məsələn, özünü mü intihar eləmək istəyir? Mən öləcəm, mənim ailəm başqası ilə ailə quracaq deyə belə bir fikirlər mi onları ailəsini də özü ilə sürükləməyə mi məcbur eləyir? Yoxsa yəni bunlar ən çox məni daha çox maraqlandırır ki, yəni onu o işi sövq eləməyə, onun beynindəki o müəyyən proseslər birdən mi baş verir, yoxsa o uzun müddətli, siz bayaq qeyd elədiniz ki, intihar eləmək insan, eləmək istəyən insan 2 ay, 3 ay öncədən bunu düşünür. Yoxsa bu öncədən mi düşünülmüş bir şey olur mu? Yoxsa birdən mi belə bu kimi baş verir mi? Dilara xanım, bu gördüyümüz qədər situasiyaya görə dəyişir. Bax, sizin misal çəkdiyinizdə bu qəfildən olan bir şeydir və yaxud da bir gün əvvəl, iki gün əvvəl düşünülmüş bir hadisəyə bənzəyir. Çünki onların arasında bildiyim qədər həmin siz situasiya misal çəkdiniz, onun üzərindən danışıram. Ailədə tez-tez konfliktlər olurdu. Həmin insan da nevrozdan əziyyət çəkir. Yəni, xəbərlərdə mən belə oxumuşdum. Ailədaxili konfliktlər şiddətlənir. Həmin insan da afik vəziyyətdə gəlir və anidən hadisəni törədir, qətlə yetirdi yoldaşını. Sonradan da özünü, təbii ki, afik vəziyyətində yoldaşını öldürdükdən sonra o özünü idarə edə bilmir, bilir bu işlərin sonu necə olur. Sonradan bildiyim qədər özünü də intihar edib. Bilmədim tam dəqiq hansı hadisədən danışırsınız. Amma bu yaxınlarda belə bir hadisə olmuşdu. Mən onun üzərindən sizə danışdım. Belə bir sual gəlib şəxsidən. Avropa ölkələrində niyə intihar çoxdur? A. Avropa ölkələri bizdən yaşayış baxımından düzdür. Daha da onlarda yaşayış baxımından yaxşıdır həmin Avropa ölkələrində, Skandinaviya ölkələri. Amma onlarda necədir? Deməli, onlar həzz duyğuları uşaqlıqdan təhmin olunur. Bizim kimi onlar, düzdür, bizim toplum biraz çətinliklər içərisində olur, amma onlarda deyə bilərik ki, rahatlıqlar içərisindədirlər. Onlar da stresə davamlıqları az olur. Buna görə də kiçik bir şeydən stresə düşürlər, gedirlər, intihar edirlər. Yəni, intiharların sayının çox olması bununla bağlıdır. Nə olsun ki, həyat səviyyəsi yaxşıdır. Ancaq, yəni, sadaladığım əsas səbəblər bunlardır. Bir də sual olan Bəli, Gülnur xanım, inanc sistemində rol oynayır. Əgər dini inancı varsa, bildiyimiz kimi dinlərdə, tək Allahlı dinlərdə bütün intiharlar günah sayılır. Və yaxud qeyd elədim, axı risk faktorları içərisində. Əgər həmin insan dini inancı yoxdursa, bu bir risk faktorudur. Qoruyucu faktor da dini inancın olmasıdır. İstər istəməz insanın içində olan o inanc hissi onu intihardan saxlayacaq. Günel xanım, növbəti suallardan Nəzrin xanım sual vermək istəyir. İcazənizlə onda mikrofonu açaq. Nəzrin xanım, buyurun. Axşamınız xeyir.
Çox sağ olun, Günay xanım. Çox aktual bu mövzudur, təəssüf ki. Mənim sualım belə olacaqdı. Elə insanlar olur ki, şən olurlar, aktiv olurlar. Yəni, həyat fəaliyyətləri yüksək olur. Amma birdən-birə görürsünüz ki, intihar edir həmən insan. Necəsə bu insanları, yəni, yəqin ki, bunlarda qapalı depresiya yaşayırlar. Bunları necəsə bilmək olar, hansısa hərəkətlərindən falan tutmaq olar belə insanları. Əslində, intihar etmək istəyən insanlar əvvəlcədən bizə bir mesaj ötürürlər. Sadəcə biz bunu hiss eləmirik. Onlar, bayaq dediyim kimi, öz qiymətli əşyalarını bağışlayırlar, insanlarla halallaşırlar. Sadəcə bizim diqqətimiz, biz düşünmürük ki, həmin insan intihar eləyər. Bunların içərisində daxili təlatım olur. O, durduqları yerdə intihar eləmirlər onlar. Onlar, bayaq dediyim kimi, 3 ay, 5 ay öncədən bunu planlayırlar hətta. Yəni, artıq o həddə çatanda artıq intihar edirlər. Yəni, planlanmış intiharlar olur bunlar. Qəfil aramızdan yox olur. Amma sonradan fikirləşdikdə görürük ki, neçə aylar əvvəldən bu mesajı bizə verib. Biz fikirləşdikdə, dərindən fikirləşdikdə, bütün onun göndərdiyi mesajları, onun hərəkətlərini analiz etdikdə, biz görürük ki, o bizə siqnallar verilmiş əvvəlcədə. Anladım, çox sağ olun. Təşəkkür edirəm, sağ olun üçün. Aha, intihar edən valideyni intihar edən insan risk qrupuna aid edilirmi? Risk qrupuna aid edilir dedikdə, əgər ailədə bir intihar vakası varsa, bunu daxil eləmək olar. Amma bu həmişə də belə olmur. Amma insan güclü travma yaşayır. Ailədən biri intihar etdikdə, gələcəkdə həmin insanın da intihar etmə riski biraz yüksək olur, düzdür. Növbəti sual Xəyalə xanım, qoca zəhmət olmasa biz əl qaldıranların suallarına cavab verək ki, biraz ədalətsiz olmasın. Xəyalə qoca əla, Xəyalə xanım buyurun. Axşamınız xeyir, təşəkkür edirəm söz verdiyiniz üçün, bağışlayın biraz səsim tutulub. Mən yoldaşımla dalaşanda, ümumiyyətlə də ani moment, yəni o uşaqlar yanındadır, yəni o tam adı deyə bilmirəm. Yəni həmin moment elə bir sizin dediyiniz momenti yaşayıram. Ya bundan ötürü mən nəyə bilərəm ki, bu fikirlərdə necə deyim? Yəni həmin momentə gəlib çıxmayım. Özümü necə yəni psixoloji olaraq yəni sakitləşdirə bilərəm? Xeyr, başa düşdüm nə deyirsiniz. Deməli həmin vaxtı siz sadəcə özünüzə bir zaman verməlisiniz. Mütləq ki özünüzə bir zaman tanımalısınız. Başınızı bir şeylə qatın. Nəsə bir, bayaq dedim, axı hobilərin olması da yaxşıdır. Bir hobinizlə məşğul olun. Siz istəyirəm sözünüzü kəsirəm. Yəni, mən belə necə deyim, boş insan deyiləm. Fantaziyası geniş olan, yəni hobilər çox olan bir insanım. Amma həmin momentdə, yəni nədirsə yəni, ola bilər də, yəni mən biraz çılğın insanım belə deyək də. Yəni, həmin momentdə, yəni neynəmək olar ki, yəni sakitləşsin insan. Həmin vaxtı orada xanımlardan biri qeyd elədi, nəfəs məşqləri edin, özünüz çəkilin, çəkilin, sadəcə heç olmasa ona kimi sayın, ona kimi sayın və dərindən nəfəs alın, verin, burunla nəfəsi alın, verin. O yaxşı olar ki, bir təmiz havaya da çıxarsınız, ta ki bu qəfil, affik vəziyyətində siz o hadisəni törətməyəsiniz. Aha, təşəkkür, çox sağ olun. Bir də digər Xəyalə xanım, deməli, Xəyalə xanım Məmmədova var, sual var, bir dəqiqə zəhmət olmasa. Salamlayıram hər kəsi, təşəkkür edirəm Kənan bəy söz verdiyiniz üçün. Əvvəla Günay xanım, çox sağ olun, gözəl çıxış üçün təşəkkür edirəm, dəyərli məlumatlar üçün. Mən bir şeyə aydınlıq, bir məsələyə aydınlıq gətirməyinizi çox istəyərdim. Bəzi ailələrdə biz görürük ki, bu intihar məsələsini yeni yetmələr, belə deyək də, yeni yetmələr valideynlərini idarə etmə məqsədi ilə də istifadə edirlər ki, bunu eləməsən intihara, məsəl üçün,
cəhd edəcəm. Nə bilim, yəni bir saat öncə bir valideynlə söhbət edirdim. Onun oğlu tutalım telefonla, kompüterlə daha çox oynayır. Valideyn narahatdır. Əlbəttə ki, burada valideyn övlad münasibətində də problemlər var idi. Mən görürdüm. Ancaq yəni hətta ayağını belə eyvandan qaldırıb deyir ki, məsəl üçün mənə verməsən mən özümü intihara cəhd edəcəm və s. Və bu cür valideyn də deyir ki, mən neyniyim və yəni bu vəziyyətdə mən ona verməyə bilmərəm. Əlbəttə ki, valideynin həmin anda belə verməyi bəlkə də doğru deyil. Yəni müəyyən söhbətlər elədim, amma bir psixoloq kimi sizin fikriniz çox əhəmiyyətlidir, çox maraqlıdır və elə valideynlərə də məsləhət verərdiniz mümkünsə idarə etmələri üçün, yəni uşaqların necə ayırd eləsinlər ki, bu ümumiyyətlə o həddə təbii ki, çatdırmamaq lazımdır, amma çatıbsa bu həddə həmin valideynlərə nə məsləhət görərdiniz ki, həmin o övladları onları bu şərtlə şantaj eləməsinlər də belə deyək. Xeyli xanım, mən belə başa düşdüm ki, yeniyetməklə valideyn arasında bir sədd var. Bunların münasibətləri də dediyiniz kimi normal deyil. Baxın, başqa bir necə deyirlər, problem olsaydı, aha, deyərdi ki, övlad burada valideyni manipülasiya edir. Amma bu yeniyetmələrdə xüsusən intihar düşüncəsi, intihar sözü dilinə gəlibsə, özümü öldürəcəm, belə eləyəcəm, eləyəcəm, onu boş vermək lazımdır. Mütləq ki, bunu ciddiyə almaq lazımdır. Ya hər dəfə belə eləyir, heç nə olmaz, eləməz. Yox, həmin valideynə də tövsiyə edirəm, yeniyetməni bir psixoloqla görüşdürsün, hətta özü də. Yəni, valideyn-övlad münasibətində də bir bağ yaratmaq lazımdır. Yox, öz başına qoyuyaq, belə bu fikirlər gəlir, heç nə olmaz, eləyən deyil, belə halından razılaşmaq qəti lazım deyil. Bu bir siqnaldır. Yəni, yeniyetmə bunu deyirsə, bayaq dedi, yaxı, yeniyetmələrdə ağıl yox, duyğular öndə gəlir. Mütləqcə bir mütəxəssislə görüşdürsün, yəni ciddi almalı bir mövzudur. Həmin vaxtda valideyn özünü eynəsin. Valideyn yaxşı olar ki, övladınla düzgün bağ qurmağı öyrənsin birinci növbədə. Yəni, yeniyetmə niyə belə eləyir? Nədən qaynaqlanır bunun davranışının səbəbləri? Amma ilk olaraq məsləhət görürəm ki, doğru bir mütəxəssisə yönləndirəsiniz siz həmin ailəni. Sonra Aytaç xanımın sualı var. İcazənizlə Aytaç xanımı da mikrofonla yandıraq. Buyurun Aytaç xanım. Axşamınız xeyir, salam Günay xanım. Salam, axşamınız xeyir olsun Aytaç xanım. Günay xanım, sizə belə bir sual vermək istəyirəm. Bir müddət Azərbaycanda demək olar ki, hər gün, elə vaxt olub ki, gündə 2-3 dəfə insanın ölümünün şahidi olduq, intiharının şahidi olduq. Yəni, bu da birdən-birə baş verdi. Sizcə bu nə ilə əlaqədardır? Aytaç xanım, bayaq danışdığımız kimi zəncirbarı intihar hadisələrini nəzərdə tutursunuz. Yenə dediyim kimi, sosial mediada belə şeylər yayılır, belə intihar xəbərləri yayılır, oxuyurlar və bundan sanki, necə deyirlər, bayaq qeyd elədik, qığılcım rolunu oynayır da bu xəbərlər. Sanki başlayır alovlanmağa, hissə-hissə, biraz orada, biraz burada. İntihar düşüncəsində olanlar da sanki bundan güc alırlar. Yəni, flankəs intihar etdi, onun haqqında belə yazdılar. Flankəs intihar etdi, insanlar həmin o sosial mediada paylaşılan şəkillərin altından can, cavan getdi, yazır. Belə sözlər, həmin insan intihara meyillidir onsuz. Belə şeyləri də görür, daha da onun düşüncəsi pozulur və intihar edirlər. Və yax, Vüsal bəyin də qeyd elədiyi kimi, sosial mediada bunların yayılmasına nisbətən heç olmasa azaltmaq lazımdır. Ya bəyin müzakirəyə qoymaq lazım deyil. Yəni, xəbər kimi verildi, rəylər heç olmasa bağlanmalıdır. Yəni, əsir çox kötü edirdi, onu da Azərbaycan xalqına belə götürək. Bəli, tam eşitmədim, buyurun. Psixoloji təsir çox kötüdür, onu da Azərbaycan xalqında tez inanırlar belə şeylərə. Psixologiyadan zəifliyi biraz rol oynayır burada. Deməzdim, psixologiyadan zəifliyi o mənada yox. Yəni, bu insanlarda fakt olaraq bu düşüncə var. Həmin o hadisələr də, bundan əvvəlkilərini intihar etməsi də bu düşüncələr sanki bir baş qaldırır, oyanmasına səbəb olur. Artıq o da ondan cəsarətlənir. Sanki digərinin intiharından cəsarətlənir, ona görə bu yola əlaqdırlar. Oldu, çox sağ olun Günay xanım. Günay xanım, bir dənə də sual var, kommentlər arasında yazılıbdı, mövzu ilə bağlı olduğuna görə icazənizlə səsləndirim. Yeniyetmələrlə intiharın profilaktikası məqsədi ilə necə söhbət etmək olar?
yeni yetmələrlə necə söhbət eləmək olar? Burada biz yeni yetmələrin əsas baxmalıyıq bəyək qeyd elədiyim kimi onların davranışına, ailə ilə münasibətlərinə, davranışları necə olur onların yeni yetmələr yalan danışır, oğurluq eləyirlər, ailəsi ilə düzgün yola getmirlər, dərslərində onların əksimi olur. Biz bunların profilaktikası zamanı yeni yetmələrlə sanki bir terapevtik alyansı elə qururuq ki, onlar bizə içini tökə bilsinlər. Yeni yetmə içindəki duyğuları boşaltdıqca, onun bir dinləyənin olduğunu düşündükcə, bu fikirlər ondan tədricən azala bilir. Sonra ailəsi ilə arasında bağ yaradırıq. Təbii ki, bütün bunların bir köməyi dəyir. Yenə də suallar var və komentlər də çox yazılıb da. Amma mən düşünürəm ki, belə bir sualların hamısını cavablandırmaq çətin olar. Ona görə təklif edirəm ki, əslində qalsa Günel xanım Instagram səhifəsindən də müəyyən belə deyə səbəblərə görə o qədər aktiv istifadəçi deyil, o qədər aktiv istifadə etmir. Bilmirəm, bundan sonra inşallah. Günel xanım, bəs soruşum sizə direktə yazsalar suallarınız olsa. Mən direktə yazılan sualları cavablandırıram, Kənan müəllim. Aha, çox gözəl. Deməli, intiharlarla bağlı yeni yetmələr arasında və ümumiyyətlə belə fikirləri olanlar varsa, bu mövzuyla bağlı da və digər mövzularla bağlı Günel xanımın səhifəsinə keçə bilərsiniz. İzləyicilərimiz, daha çox bizim səhifənin izlədiyi səhifələr arasında Günel xanımın səhifəsi var. Amma bayaq qeyd elədim ki, müəyyən məsələlərə görə yəqin ki, sizin üçün də sirr deyil. İnsanların hər birinin öz şəxsi maraqları var, şəxsi fikirləri var və ona hörmətlə həmişə yanaşırıq. Ona görə Instagramı o qədər də aktiv istifadə etmirdi. Və amma ona baxmayaraq sonra olacaq Kənan müəllim. O da yəni üzürsəm, yəni o məcburi bir şey yoxdur bu. Yəni aydın məsələdir. Yəni mən bir sosial mediyadan uzaq insanam belə. Mən bir neçə dostlarım var. Belə dini dəyərlərinə görə daha çox. O da bank sektoru ilə bağlı deyil. Yox, yəni problem görmürəm əslində. Mən də problem görmürəm. Mənim dostlarım sadəcə deyir, bilir, izah eləyəndə ki, bu mənim şəxsi seçimimdir. Həm yəni o seçimlə qarşı böyük hörmətlə yanaşmaq lazımdır. Hər bir şəxsin seçimləri olduğu kimi. O da bankda çalışdığı müddətdə qərar verdi ki, mən bankda çalışmaq istəmirəm. Soruşanda niyə? Şöbə rəisi vəzifəsində yetəniz yüksək maaş alırdı. Dedi ki, bəs mən özüm bilirəm ki, yəni kimi də aldatsam da özümü aldada bilmərəm. Və mən dini dəyərlərimə qarşı ziddiyyət yaradır. Ona görə ki, kredit vermək, bu kredit almaq, bu İslam dininin ziddi, bu günah sayılır. Onu bilə-bilə mən hər gün o işi görə bilmirəm. Ona görə mənəvi sıxıntı yaşayıram hər gün bunu edəndə. Hətta bunu mənə çox adam deyib ki, hara gedəcəksən, sən şöbə rəisisən artıq orada, maaşını yüksəkdir və bundan artıq növbəti vəzifəni artırmağı gözləməlisən. Amma mən sıxılıram. Ona görə tərk etdi bankı, uzaqlaşdı və mağaza işi ilə məşğul olmağa başladı. Birinci çətin görünürdü. Amma indi hal-hazırda soruşanda ki, bəs bankdan çıxmağa peşman deyilsən midir? Nə danışırsan? Mən bankda bütün günü səhərdən axşama kimi işləyirdim. O mağaza işini indi düzgün təşkil etdiyimə görə mənim istirahət vaxtım da var. Ailəmə də daha çox vaxt ayıra bilirəm və hər şey yaxşıdır. Hətta bu karantin dövründə artıq 2020-ci ildə bu bir çox insanlar, bank sektorunda çalışan dostlarımız da sıxıntı yaşayırdı. Çox belə sıxıntılar oldu bu krizis dövründə də. Amma onda elə bir sıxıntı olmadı. Hətta belə deyək, qonşularına, o ətrafında yaşayan, mağazanın ətrafında yaşayan insanlara böyük siyahıda nisiyə kitabı açmışdı. Bəs bir çox da hədiyyələr verirdi. Misal üçün, deyirdi ki, kimsə hansısa yəni, məhsullar satılmırsa, hansısa bir hissəsi qalırdısa, onları pay kimi qoyurdu ki, kimin imkanı yoxdur, gəlsin onları götürsün, kimcə bir pay hissəsini qoyurdu ki, bax, bunlar bugün pulsuzdur sadəcə. Kimsə özünə sıxışdırmır pulsuz götürməyə. Onlara deyirdi, bunlar bugün payda hədiyyədir, kimdənsə dəstək göndərilibdir. Və çox belə sağ iş görür. İnsanlar da onun görə xətirini çox istəyirlər. İş yanaşmasında çox təmizkər, səliqəli insan olduğuna görə mağaza daxil olanda görürsünüz ki, içərdəki o təravə, təmizlik, səliqəlik var həmişə. Deyir, mən özüm başa düşürəm ki, bu mənim öz işimdir. Hər şeyinə görə cavabdeh mənəm. Ona görə, yəni, sizin şəxsi işinizdir. Desəniz ki, mən ümumiyyətlə şəkil çəkdirməyi də sevmirəm, tədbirlərdə olmaz. Yəni, niyə də yox? Sadəcə biraz Instagram, Facebook işlətməkdə biraz maraqsızam. Yəqin ki, bu da bilmirəm nə ilə alaqəlidir, amma
Bundan ama düşünürüm ki, həm söhbət kimi çox maraqlı həm söhbətsiniz və bu mövzu ilə bağlı tək yox, başqa mövzularında sizə böyük böyük etibarla və böyük səmiyyətlə müraciət edə bilərlər. Ona görə tövsiyə edirəm, səhifəsində direktə yaza bilərsiniz, kimi maraqlıdırsa. Ya da ki, bizim səhifədə mütəmadi paylaşımlar olacaq. Yəni, biz bir ildə artıq bir yerdə praktikada iştirak edirik, bir-birimizin belə də sınaqlarını edirik. Bütün bir-birimizin, yəni siz də mənim, mən də siz, məşqələ vaxtında deyirlər, hər kəsin bütün üstün tək cəhətləri də, çatışmayan cəhətləri də hər iki tərəfin şəffaf görünür. Psixologiya məktəbində ona görə heç nə gizlətmək mümkün deyil. Ona görə mən hardasa nəsə səhv edirəmsə, nəsə səhv deyirəmsə, artıq avtomatik video müşahidə ilə qeyd edirik. Sonra təkrar screen edib göndərilir, bax, müəllim burada belə demişdiniz, ha, müəllim, deyirəm ki, demişdim, elə, hə, səhv demişdim. Olar da, mən də insanam, mən də səhv deyirəm, yanlış demişəm. Sonra da, hə, onda mən də səhv demişdim. Ola bilər, səhv olduğunu bildik, ondan sonra bu səhvi təkrar etməyəcəyik. Bu, belə təkmilləşmişik bir ilin ərzində, ona görə praktiki bacarıqlar baxımından əminəm ki, bizim psixologiya məktəbini keçən bütün psixologlar ondan sonra ömrü boyu bu məktəbi yaddan çıxartmayacaqlar. Ona görə ki, təhsil aldığı müddətdə insanlar yetərli çoxlu bilik əldə edir, amma onun necə tədbiq eləsin? Birbaşa insanla işləyəndə nə cür eləsin ki, insan A nöqtəsindən Z nöqtəsinə gəlib çatsın? Bunu praktiki cəhətdən mənimsəmək üçün gərək məşqlər keçirsin. Və mən üçün çox xoşaldı ki, bizim məktəbdə belə yaxşı mütəxəssislər artıq formalaşıbdır və əvvəlcədən də yaxşı idilər, sözsüz ki, bu növrəsi olmayanda müəllim nəyə bilər ki? Əgər təmbəl tələbədirsə, bacarığı yoxdursa ya da savadı yoxdursa, onu nə qədər məşqilətdirirsən, daha da qəzəblənirsən özün. Amma motivasiyası olan, peşəsini sevən, insanlara qarşı sevgi ilə, qayğı ilə yanaşan insanlar bir yerə yığanda, belə deyək, bu insanları həmişə irəli aparır. Ona görə Günər xanım, bu ildə ərzində sizin həm belə deyək, dost olmaq, həm sizlə həmkar olmaq böyük bir şərəf idi. Arzu edirəm ki, bu ildən sonra da biz nadir görüşməyəcək, tez-tez görüşəcək, amma yanında məcbur olmayacaq yerə də. Bizdə məcburiyyət yoxdur. Bizdə hər şey absolyutdur, 100%-lıq demokratiyadır. Belə, təşəkkür edirəm bir də maraqlı mövzu üçün. Çox faydalı oldum. Əminəm ki, insanlar faydalanır bu forumdan. 28 gün ərzində əminəm ki, çox məlumatlar topladılar. Bir də Kənan müəllim, orada Vüsal bəy qeyd eləyib slaydın haqqında. Slayd paylaşılacaq Doktor Rabimov kanalında. Telegram kanalımızda kimlər slaydlarını göndərirsə bizə, biz orada paylaşacaq. Tüm spikerlərə eyni məqamdır. Gecə xeyir qalsın. Çox sağ olun, iştirak etdiyiniz üçün əziz iştirakçılar. Sabah eyni saat 12-də Instagramda, axşam 8-də Zoom-da görüşərik. Növbəti mütəxəssis qonağımızla. Sağ olun. Çox sağ olun, sağ olun. Təşəkkür edirəm.